Eləmək istəyirəm son anda. Mən xahiş edirəm burada məktəbli uşaqlar, hətta balacalar da burada varsa hamısı səhnəyə gəlsin. Bunu mənə heç kəs deməyir. Bu mənim özümün daxili ssenarimdir. Xahiş edirəm bütün məktəblilər, körpə uşaqlar bura gəlsin. Gəlin bura. Mənə gül gətirməyə görə yox. Mən xahiş edirəm bura. Hər iki tərəfdən gəl. Axırda verəcəklər. Tanıqlarım. Ay, ay. Mən bilirəm, mənim... Sən də gəl bu tərəfə. Yox, balacalar. Lax balacalar. Sən də bura gəl. Sən də bura gəl. Allah icazə verməsə, bir ağaçda yarpağa əsə bilməz. Bir ağaçda beynindən nə keçirsə, o gözə görünməzin diktəsidir. O gözə görünməzin, elə-belə heç zat yoxdur. Mən orta səviyyəli bir ailədə çıxmırsam, Qulu müəllim, Allah rəhmət eləsin, Qulu müəllim mənə dərs deyir. Deyirdi ki, kənd uşaqlarının stajını gərək 5 yaşından yazar. 5 yaşında hunduşka otarır, 10 yaşında qoyun otarır, qoyun otara-otara, nə bilim, heyvanları bəsliyə-bəsliyə, kitab oxuq, gəlib ali məktəbə girmək hər adamın o vaxtının əri deyildi. Çünki o bugün adları çəkilməyən professorlar bizi daimi konkursa sarırdı, kəssəydi yaxşı idi. Konkursa, bax bunu, bax bu qarşısında olan kişini. Gecə dalaşıbla, çıxmışam kişiyə, gecə 11-də qutarıb imtihan. Çıxmışam bu boyda Bakıda sayırışan, saysız secazı işıqlarının birində doğuma bir insanı yadıma sala bilməmişəm. Küçənin ortasında qalmışam gecənin yarısı. Düşmüşam bu məhəllələrin canına ki, kim məni bir gecəni evində saxlayar? Getmişi axırda O yerlər ki, indi sökülür, o yerlərdə nəhayət, nərtaxt oynayan kim, heç səni vecinə almayanlar, insanlar kim, bir dənə görmüşəm ki, ağappaq saçlı bir qadın görmüşəm, elə bilmişəm anamı görürəm. Mən ona yaxınlaşmışam ki, olarmı bir gecəli evinizdə qalam? Çox təəssüflər olsun ki, bəli, olar dedi, çünki getdim gördüm ki, onun evi artıq yatxanadır. Orada qaldım, Çox təəssüflər olsun. İndi doğrudan da bu şeylər bizim həyatımızdan gedir. Amma səhərə yaxın gördüm ki, kişi evə dəm gəlir, arvad onu divara qısnayıb danlayır. Amma çox təəssüflər ki, onun danlanın içində bu rayonun qədələrini yığmışsınız evə sözünü eşidəndən sonra mən 17 yaşlı, 18 yaşlı oğlan durub evi səhər 5 idi. Durub evi tərk edib çıxıb getmişim. Pulumu atmışam, ora getmişim. Nə demək istəyirəm? Ona görə sonra yazdım ki, mən tanımadığım qapıları döyməyəcəm. Bilirəm ki, o qapıları döysəm, o keçmişdəki kimi kimdir sualına cavab verəsi olmayacam, Allaha da qurban olum, qonağa da qurban olum sözünü eşitməyəcəm. Mən ona görə qapıları döymədim. Dedim, qoy nağıllar, nağıl olaraq qalsın, yalan olmasın. Mən istəmədim onu yalan. O sayırsan sayısı seçilir bir işıqlara baxdım, tanımadım erkəsi. Amma bugün mən Bakının, özümün evimin balqonuna çıxanda, Bakıda sayırsan minlərlə işıq görürəm və hər birində mənim tanıdığım insanlarla reşq olsun. Nəyə görə bu uşaqları buna çağırdım? Mən Sovet dövründə yaşamışam. Sovet dövrünün çörəni yemişəm. Mən xoşbaxtam ki, indi müstəqil Respublikanın çörəni yerim. Mən 10-cu sinifdə o qədər kitablar oxuyurdum ki, mən millətçi böyümüşdüm. Özüm mən. Kimsə məni millətçi eləmirdi. Mən özüm o kitabları oxuyub olmuşdum millətçi. Mən 10-cu sinifdə götürdüm, Komünist qəzetinə belə bir məktub yazdım. Yaxşı olar ki, biz... Sovet dövrünə, Sovet tərkibində olana qədər öz xanımızdan, öz bəylərimizdən, öz şahlarımız haqqında keçək. Biz niyə İvan Qrozu nəzbərləyirik? Mən bunu yazdım,
köçürdüm üzünü, koydum zərfə, gönderdim Komünist gazetinə. Mənim əmim təsadüfən mənim qaralarımı oxudu, dedi ki, can bana, sənə aparacaqlar, bizi dincidəcəklər. Çox şükür ki, o zaman qəzetlərdə işləyən namuslu adamlar vardı. Yazdı mənə ki, bədii cəhətcə zəifdir. Mən beləcə o dövrün dəftərinə, kitabına, yəni qara siyahıya düşmədim, buna sevinirəm. Mən indi bu uşaqları nəyə görə bura yığmışam? Bunlar bəlkə də biz Sovet dövründə, Sovet dövründən qalmalar, incimeyin xahiş edirəm bu ifadədən, incimeyin. Biz Sovet dövründən qalmalar, hələ də nostalji hisslərlə yaşayanlar, mən də içində olma şəhidlə, hələ də bilmirik ki, müstəqillik nə boyda sərvətdir, nə boyda dövlətdir. Mən sevinirəm ki, bax burada duranların içərisində sabah burada əskərlər olacaq, generallar olacaq, zabit olacaq, müstəqil bir ölkənin vətəndaşları olacaqlar. İlk dəfə bu Natəvan meydanında, yazıçı nəşriyyatında mən işləyirdim, azadlıq deyə bizim pəncərənin altından keçəndə mən göz yaşlarımı saxlaya bilmədim. Eşk olsun azadlığa, eşk olsun Azərbaycana, eşk olsun Azərbaycan halkına, onun dövlətinə, onun dövlətinin başında duran insanlara, bizi şərəfləndirənlərə, bu çocuklara, bu müstəqil dövlətin balalarına. Thank you.